Sonra kaçırılan 17 yaşlı Poniçala sakini Samira Bayramova 3 gündən sonra yaxınları ilə əlaqə saxlayıb. Az yaşlı qızcığaz yardım istəyib. Tiflisin Poniçala rayonunda yaşayan Samira Bayramovanın yaxınları bugün səhər saatlarında Tiflis-Rustavi magistral yolunu bağladılar. Onlar polisin zəif işlədiyini və diqqət çəkmək üçün Tiflis-Rustavi magistralına bağlamağa cəhd göstərdiklərini deyiblər. Bayramovanın yaxınları hüquq mühafizə orqanlarının işlərinə laqeyd yanaşmaqda günahlandırırlar. Samirənin yaxınlarının sözlərinə görə qızları ali təhsil almağa hazırlaşırmış. Onu qaçıran şəxsi isə yaxşı tanıyırlar. Belə ki, Bayramova Bayramovanı kaçıran oğlan bir neçə gün əvvəl Rusiyadan evə qayıdaraq qıza elçi göndərir. Rəd cavabı aldıqdan sonra dostları ilə birlikdə Samirəni qaçırmağa qərar verir. Məlumata əsasən qaçırılan Samirə Bayramova ailə üzvləri ilə əlaqə saxlayaraq keçmiş parlament binasının yaxınlığında olduqlarını vurğulayıb. Qızı qaçıran şəxsin valideynləri isə qızı geri qaytaracaqlarını bildiriblər.